Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. Bari'il halaiki ecma'in. Ba'ithil enbiya'i vel murselin. Thumme salatu ve selamu ala seyyidina ve nebiyyina ve tabibi kulubina ve şefii zunubina. الذي سمي في السماوات بأحمد وفي الأرضين بأبي القاسم المصطفى محمد صلى الله عليه وآله وسلم واللعنة الدائمة على أعدائهم أجمعين ومنكر فضائلهم ومعانديهم من الآن حتى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي صدق الله العلي العظيم. Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm buyurub ki, zikru aliyyin ibadə, Əlini zikr etmək ibadətdir. Başqa bir hədisində Həzrət buyurub, bunlar məhşur hədislərdir bütün tayfalar arasında. Əlini zikr etməklə öz məclislərinizi ziynətləndirin. İmam-ı Sadiq əleyhissalam soruşanda ki, əshabdan bir nəfərin istəyir ki, haqqın digərindən alsın, mənim haqqımda kimsə qəsb eləyib, istəyir haqqın alsın, neçə şahid lazımdır, deyir Yəbnə Rəsulullah, iki dənə şahid olsa bəs eləyər, deyir mənim babam, atam, əmirul müminin 120 min şahidi var idi, amma öz həqqin ala bilmədi. Odur ki, Peyğəmbərdən və İmam Əlidən də az da olsa və İmam Hüseyn əleyhissalamdan bunlardan çox danışılır, digərlərindən görsən az danışılır. Amma Mövla Əmirəl-Möminin Əli ibn Əbi Talib əleyhissalamının haqqından danışılıb, belə deyək, hamısı da bilsə ki, Həzrəti Əli əleyhissalamın haqqı nədir, niyə 25 il oturdu? Təbii ki, belə boş oturmadı ya, yəni xilafətdən kənarda qaldı. O ki, xilafətdə olsaydı nələri eləyəcəkdi, onları eləyə bilmədi, alındıra bilmədi bəzi səbəblərə görə, bəzi şəxslərin etdiklərinə görə. Odur ki, Həzrəti Əli əleyhissalamdan danışmaqlıq, hər nə qədər çox danışılsa, o qədənə haqqından difa eləmiş olarıq. Necə ki, yazırlar qədim üləmalardan biri, Allah cəmir üləmalarımıza rəhmət eləsin, dünyasını dəyişir müəyyən müddətdən sonra, 3 gün, 5 gündən sonra, bir müddətdən sonra başqa bir alim dostu ki, həmişə ondan bir yerdə oturardı, yuxusunda görür. Görür, halı çox yaxşıdır. Deyir ki, bəs istəyərsən dünyaya qayıdasan, deyir, belə yox, qayıtmaq istəmirəm, bura dünya pisdir, bura yaxşıdır. Alim da yaxşıdır, yəni imanı təqvası olub təbii ki, hər adam ki, ora onun yaxşı olmayacaq. Deyir, amma bir şeyə görə istəyərəm dünyaya qayıdım. Başqa şeyə görə yox, mal, dövlət, arvad, uşaq, olan heç biri önəmlidir burada. Ayə vardı Allah mütəal Quran-ı Kərimdə. Ayə var, inşallah ki, nəql edəcəm. Dünyaya ona görə qayıtmaq istəyirəm ki, qayıdan əlimə bir dənə əsa götürəm, düşəm kəndlərə, şəhərlərə bir-bir qapıları döyəm, deyəm Əli ibn Əbi Talib əleyhissalamın haqqın tanıyın. Onsuz burada vəziyyət çox çətindir, acınacaqlıdır. Vilayəti Əli ibn Əbi Talib olmasa burada adama baxmırlar. Odur ki, Həzrəti Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm dəfələrlə, 10 dəfələrlə, 100 dəfələrlə, məxsus yerlərdə, məxsus səhabələr üçün umum şəkildə, hətta xanımlar olan yerdə belə neyniyibdir? Həzrəti Əli əleyhissalamı cəmaata tanıtdırıb. Günlərin biri Peyğəmbərimiz buyurur, La yədxulul cənnətə illa mən kanə muslimən. Ki, axırın gətirib Mövlə Əmirəl-Möminə əleyhissalama çıxaracam Allahın tovfiqi ilə. Həzrət buyurur ki, müsəlman olmayan şəxs cənnətə daxil olmaz. Bu, umumi bir dənə ünvan gətirdi. Müsəlman olmasa cənnətə daxil olmayacaq. İndi kafir, kitab əhlidir, qeyri-kitab əhlidir, dəxli yoxdur. Hamısı cəhənnəm əhli olacaq. Fəqamə Əbu Zərul Ğəffari, rəhmətullahi ta'ala əleyh. Əbu Zər Ğəffari Peyğəmbərin gözəl sahabələrindəndir. Təsəvvür eləyin ki, söz-sözü çəkir, maraqlı əhvalatlardır. Gör, Peyğəmbər gəlir, Əbu Zər də gəlir, ayağının izi bir dənədir.
baxıb görürlər ki, Peyğəmbərimiz ayağını hardan götürür? Ayağının izinin ayrı olmasını belə istəmir. Gör, nə qədənə Peyğəmbərə bağlıdır, Allaha bağlıdır. Deyirlər, dəlidir bu. Peyğəmbərə buyurur ki, bir şəxsə dəli deməyincə imanı kamil olmaz, yəni o həddə çatmaz. Və digər şeylər, heyif ki, o cür səhabəni Rəvəzə çölündə sürgün elətdirdilər, elə orada da dünyasını dəyişdi. Həzrəti Peyğəmbərin sözündən sonra Əbacəli Qəffarı durur ayağa, deyir ki, ya Rasuləllah, və məl İslam, İslam nədir? Elə cəmat İslam deyəndə çoxu başa düşür ki, elə iki dənə şəhadəti desə qutardı, müsəlman oldu. Cənnətə gedəcək, Həzrət buyurur ki, yox, bu cür nə döyür. Fəqalə Rasulullah sallallahu aleyhi və alihi və səlləm, əli İslamı üryanun. İslamı bənzədir bir dənə bir şeyə, sonra Həzrət buyurur ki, İslam üryandır. Üryan, yəni məcazi mədə çılpaqdır. Və libasuhu ət-təqva. Onun paltarı təqvadır. Təqva, yəni Allahdan qorxmaq. Ki, haram gələndə qarşı var, naməhrəm gəlir və digər haramlar ki, toy olsun, naməhrəmlə görüşmək olsun, baxmaq olsun, şərab olsun, digər şeylər olsun, yalandan, böhtandan fərq eləmir də. Haram qarşıya gələndə Allahdan qorxasan, baxmayasan və yaxud ki, keçəsən, əhəmiyyət verməyəsən. Bilmədən heç istiğfar edirsən ki, bağışlanmaq istəyəsən Allahdan. Və yaxud ki, vacibatı yerinə yetirməkdə səhlənkarlıq eləməyəsən. Allah Mütəal Quran-ı Kərimdə buyurur, bu Allahsızlar, ateistlər nə deyirlər? Deyir, sizin Allahınız deyir ki, vay olsun namaz qılanların halına, ardına baxmır axı. Ardında Allah Mütəal nə deyir? Ki, cəmatın zehninə şübhə salmasın, bilir nədir, söhbət nədən gedir. İnsanların zehninə şübhə salmasın, deyir ki, namaz qılırsınız, Allahu sizə vay deyir. Bəncə cəhənnəmə gedəcəksiniz, namaz qılsınızlar. Sonra Allah Mütəal razıca buyurur ki, əlləzinəhum ən səlatihim sahun. Onlar ki, namazlarında səhlənkarlıq edirlər. Məsələn, azan verildi, bir dəfə xəstədir, yorğundur, səfərdən gəlib, səfərdədir, bu başqa bir şeydir. Heç bir şey yoxdur, oturub namaz qılır, namaz, məsələn, qaçmır ki. Namazın vaxtı genişdir, yemək yiyir, çay içir, boş-boş danışır, belə şeylər. Bunlar olmaz. Səhlənkarlıq olsa haramdır, günah iş görür. Yox, səhlənkarlıq yoxdur, hər hansı üzr vardır, üzr ki, Allah Mütəal bağışlayır. Xülasə, Həzrət buyurur ki, vəlibasuhu təqva. İslamın libası təqvadır. Allahdan qorxmaqlıq olsa, artıq həmən deyilən bir şey libas geyində əyninə. Libas geyinən nəsə Həzrət buyurur ki, və ziynətuhu əl-həya. Ziynəti, onun bəzəyi həyadır. Çünki həyasız insan hər nə desin danışacaq, hər nə cür desə geyinəcək, hər nə desə yiyəcək, içəcək və başqa-başqa şeylər. İmam-ı Cəfər-i Sadiq əleyhissalam məzhəbimizin rəisi, banisi nə buyurur? Çoxlu hədislər vardır, deyir ki, la imanə limən la həya ələ. İmanı olmayanın həyası olmaz. Həyası olmayanın Həzrət buyurur, dini olmaz. Dini olmayan cəhənnəmə gedər. Artıq din yoxdur da, din yoxdur, yəni Allah yoxdur. Allahsız Allahın yaratdığı yerə gedəcək qeyri-mümkündür. Həzrət buyurur ki, həmən o İslamın ziynəti həyadır. Ki, həya olsa o İslamı artıq ziynətdir, bəzəkdir. Və milakuhu əl-varəu. Onun gözəl, açıq-aşkar nişanəsi təqvalı olmaqdır. Vərə, təqva, bunlar fərq edir. Təqva budur ki, Allahdan qorxur. Vərə budur ki, həddən artıq Allahdan qorxur. Misal üçün, mümkündür eşidmişsiniz çoxuz, Həzrəti Əli ibn Əbi Talib əleyhissalam buyurur ki, əgər bir quyuya bir dənə damcı araq düşsə, quyunu doldursalar, onun üstündən ot bitsə, bir dənə qoyun gəlib onu yesə, gedib girsə 1000 dənə qoyunun üstünə, onların heç birinin ətindən yemərəm. Təbii ki, qarışsa da bilməsəm hansıdır. O 1000 dənənin heç birindən yemərəm. Bunu yemək olar, olmaz, şəriət deyir, olar. Hətta qoyun şərabı içsə də belə, yenə kəsib yiyə bilərsən. Amma o təqvanın bir həddidir ki, artıq ondan ona bir şey yoxdur. Salavat zikr eləyək. Sonra Həzrət buyurur ki, və kəmaluhu əd-din. Həmən İslamı kamil eləyən dindir. Din nədir? Yəni, insan ona əməl eləsin. Əgər əməl eləməyəcəksə, şəhadəti, yəni iki dənə şəhadət, Əşhədu əllə iləhə illəlləh, Əşhədu ənnə Muhammədən Rasulullah sallallahu aleyhi və aleyhi və sələm. Bunu dedi, müsəlman oldu. Əməl eləsə artıq tədəyyün deyirlər, dinə əməl elədi. İslamı kamilləşdirən həmən o nədir? Dindir. Və səmərətuhu, indi hər şey gəlib, yavaş-yavaş qalxır yuxarıya. Onun meyvəsi nədir? Əməldir. Dini oldu, artıq ona əməl edəcək. Vacibatı vardır, məşruhatı vardır, haramlar vardır,
müstəhəblər vardır. Hər nə qədər çox əməl eləsə, Allahın bir dəfə istəyi vacibata 100%-dir, müqabilində cəza verəcək əgər tərk olunsa. Müstəhəbi istəyir, amma tərkində cəzası yoxdur. Haramı istəmir, şiddətli şəkildə kərahiyyəti vardır, xoşu gəlmir, olunsa cəza verəcək. Məşruha elə belə xoşu gəlmir, eləməsin çox gözəldir, birdən eləsən cəza verməyəcək üçün məşruhdur. Məsələn, məşruhlardan biri adətən eləyirik də, ayaq üstə çörək yeməkdir, gecə məsələn ayaq üstə su içməkdir, ayaq üstə məsələn paltar geyinməkdir, saç-saqqal daramaqdır. Bu cür şeylər məşruhdur, yəni yaxşıdır ki, eləməyəsən və təbii ki, dünyəvi alimlər də nə deyirlər? Cismə, bədənə ziyanı vardır deyirlər. Həzrət o da ziyan deseydi, cəmat baxacaq, bunun nə ziyanı var, başa düşməyəcəklər. Yəni, pisdir, yaxşıdır, Allahın xoşu gəlmir az da olsa, bu cür nə yolundan insanları öyrədirdi və insanların salamatçılığın, sağlığın istəyirdi. Salavaz zikir eləyək. وَلِكُلِّ شَيْءٍ أَسَاسٌ وَأَسَاسُ الْإِسْلَامُ حُبُّنَا أَهْلُ الْبَيْتِ عَلَيْهِمُ السَّلَامُ Hər bir şeyin əsası var. Əsas əslində kökə deyərlər ki, bir dəfə lüğəti mənası var, bir dəfə istilahi mənası var. Lüğət yəni insanların arasında işlənən, istilah budur ki, üləmalar onu işlədərlər, alimlər işlədərlər. İstər dünyavi alim olsun, istər ruhani alim olsun, yəni dini elmlər alimlərindən olsun. Məsələn, məscidin əsası deyəndə, yəni kökü. Yəni, fundamenti. Ağacın əsası deyəndə həmən o yerə girən köklər. İnsanın əsli deyəndə, yəni dədə babası gedib hara deyəndir, beləmsi ilə. Həzrət buyurur ki, İslamın əsası var. Biz əhl-i beytə məhəbbət bəsləmək onun köküdür. Əgər məhəbbət olsa, köküsü bir şey olmayacaq. Əgər məhəbbət olsa, bu saydıqlarımın hamısının faydası vardır. Birdən məhəbbət olmasa biz əhl-i beytə əleyhimussalama, bu saydıqlarımın heç birinin faydası yoxdur. Necə ki, dünənki məclisdə Hatəm-i Tai kökü yox idi, amma işlər görmüşdü nə qədənə. Yazırlar ki, bunu cəhənnəmə aparmayacaqlar ki, o cür səxavətli şəxs cəhənnəm yandırmayacaq. Cənnətə aparmayacaq ki, müsəlman döydü, mütədəyyin döydü, əhl-i beyti qəbul eləmirdi, bir dənə peyğəmbəri deyək də qəbul eləmirdi. Onu bir yerə aparacaq, nə cəhənnəmdə döyür, nə cənnətdə döyür. Çünki əməl eləməyib, bu yana geçsin, yaxşı əməli olmayıb, olub, o tərəfədə göndərmirlər. Peyğəmbərimiz günlərin biri buyurur ki, اَنَّ لِعَلِيِّ اِبْنِ اَبِي تَالِبَ عَلَيْهِ السَّلَامِ فَضَائِلٌ وَمَنَاقِبٌ مَا لَا يَحْسِيهُ اِلَّا اللّٰهُ عَزَّ وَعَلَىٰ اَوْ جَلَّ وَعَلَىٰ Ali aleyhisselamın Hz. Hüseyin çoxlu fəzilətləri vardır. Onu heç kəs saya bilməz. Necə ki, Peyğəmbərimiz meyraza gedəndə görür bir mələk var. Nə qədər qanatları var, qanatların üzündə qanatları vardır. Yəni, qəribə bir mələkdir. Həzrət soruşub, bu nədir beləncində? Deyir, bu yerə düşən yağış damcılarının sayın yazır. Bu boyda aləmədə bir dənə Azərbaycan durmasalı görür ki. Deyir, elə bir şey vardır ki, onu sayıb yazıb qurtara bilmir, elə hər şeyi yazır. Deyir, hər şeyi yazır, fəqət bir dənə sənə və ailə və salam salavat göndərən şəxsin savabın yazıb qurtara bilmir. O Allahın yanındadır. Bir nəfər deyə Allahümə səllə alə Muhammed. Və Ali Muhammed zəkərə fəzilətən min fəzailə Aliyyin əleyhissalam. Hər kəs Ali əleyhissalamın fəzilətlərindən saysa, fəzilətlərin zikr eləsə, ğəfərəllahu ləhu cəmiə zunubihi. Allah mütəal onun bütün günahlarını bağışlayır. Bir nəfər məsələn deyir ki, indi uşağına deyir, xanıma deyir, atanasına deyir, dostuna deyir, fərq eləmir. İş yoldaşına deyir, hər hansı bir şəxsə. Deyir ki, Peyğəmbərimiz buyurub, Ənbiya ilə mənim aramda sir olanlar Əli ilə mənim aramda aşkardır. Yəni o şeylər ki, Ənbiyə ilə mənim aramda sirri idi, onlara demirdim, onu Əliyə demişəm. Bundan böyük fəzilət 124 min peyğəmbər, bir dənə bizim axırıncı peyğəmbər çıxmaqla heç birinə sözləri deməyibdi Əli əleyhissalama deyib. Elimdən 1000 dənə qapı açıb, hər 1000 qapının tək-təkindən 1000 dənə qapı açılıb. Gör, 1000-1000-ə vuranda nə qədər edəcək. Bundan artıq fəzilət çoxdur ya. Dəryalar qələm ola, meşələr, mürəkkəb ola, meşələr qələm ola, fəzilətin yazıb qurtara bilməzlər. Çoxdur. Hər kəs əleyhinin, salamul əleyhin fəzilətindən zikr eləsə, Allah mütəal onun bütün günahlarını bağışlayar. O günahlar ki, ondan Allah arasındadır. Nə ki, kimisə haqqın qəsb eləyib, alıb, verməyib, bu cürünə yox.
Və mən kətəbə fəzilətən min fəzailə Aliyin. Hər kəs Ali əleyhissalamın fəzilətindən yaza. Məsələn, divara bəsi yazır. Əl-həqqü mə'a Aliyin. Ali haqlandır. Və Aliyin mə'al-həq. Haq da Ali ilə. Ali haqlandır, haqq Ali iləndir. Peyğəmbərimiz buyurub. Ya Ali Qur'anladır, Qur'an Ali iləndir. Eyni şey Peyğəmbərimiz buyurub. Neçə yerdən dəfələrlə. Biri götürüb yazır onu. İstəğfərət ləhul mələikə mədamət litilkəl kitabətü rəsmən. O rəsim ki, o yazı ki, nə qədər qalır divarda, mələklər onsun istiğfar eləyər. Yəni, mələklər onsun Allah-u Teala'dan bağışlanmaq istəyər. Mələk, mələk nədir? Biz kimi döyür, nə də cin kimi döyür. Mələk Allah-u Teala onların hamısını nurdan yaradıb. Bir an belə, saniyənin içində nə qədər anlar var, bir an belə Allahdan qəflət eləməzlər. O cür varlıqlar insansı nə eləyər? Allahdan bağışlanmaq istəyər. Nə qədər ki, o yazı divarda qalıb və yaxud da ki, kitab yazır, broşura yazır, bir şey yazır, paylayır. Sonra Həzrəti Peyğəmbərimiz sözün bu cür tamamlayır. Mən istəməə, bu cür artıq hamımıza aiddir. Mən istəməə ilə fəzilətin min fəzailə Aliyin. Hər kəs Ali ibn Əbi Talib əleyhissalamın fəzilətlərindən bir dənə fəziləti eşidir, yoxa Həzrətə qulaq asır. Eşidir desə, çox bəzilərinə də aid olacaq. Onlar da eşidirlər də, amma özlərinə qalsa istəməzlər eşitsinlər. Xoşları gəlmir də. Ğəfərallahu ləhu kullu zənbin iqtəsəbəhu ən tariqil uzun. O günahlar ki, qulaqla eləyibdir. Məsələn, naməhrəmdir, musiqidir, digər şeylərdir. Qulaqla elədiyi günahları eşidir. Baxı, qulaqla elədiyi günahları Allah mütəal olsun bağışlayar. Əli əleyhissalamın ehtiramına görə. Və mən nəzərə ilə fəzilətin min fəzaili Aliyin əleyhissalam. Hər kəs Ali əleyhissalamın fəziləti yazılan şeyə baxsa, yazılıb divarda soxuya da bilmir, baxır ona. Ğəfərallahu ləhu zunubəlləti iqtəsəbəhə ən təriqil əyin. Gözlə elədiyi günahları Allah mütəal olsun bağışlayar. Mevla Əmirəl-Mömin əleyhissalamın fəzilətləri çoxdur. İlimdən desən, helimdən desən, təqvadan desən, səxavətindən desən. Bir dənə səxavətin dedim, yəni zəhirmə gəldi. Günlərin biri döyüşdən qayıdılır. Qısa deyəcəm ki, vaxtımıza çox daxil şey olmasın, mani olmasın. Döyüşdən gəlirlər nə qədənə qənimət əldə ediblər. Dəvələr adətən bir-birinə bağlayarlar. Müəyyən yerə çatanda bir nəfər gəldi, gözləri görmür. İstədi ki, bir şey alsın, bildi, döyüşdən gəlirlər. Bunlardan bir şey alsın ki, acətlərin, ehtiyaclarını ödəmək üçün, ailə uşağı üçün, amma gözləri görmür. Gətirlər Əli Əleyhissalamın yanına, bilmir elə kimdir. Dedi, bəs ehtiyacın vardır, məsələn, mənə müəyyən qədər pul, məsələn, 10 dirhəm, 20 dirhəm, 50 dirhəm pul ver. Həzrət buyurur ki, qəmbər, ona, məsələn, sandıqdan 20 dirhəm pul ver. Və hətta 20 dirhəm pul ver, dedi ki, ya Əmirəl-Möminin, dirhəmlər hamısını sandıqa qoymuşur, sandıqda bağlamışır ki, oğurlanmasın, düşməsin, açılıb dağılmasın. Dedi, sandıq qarışıq ver. Dedi, ya Əmirəl-Möminin, sandıq dəvənin üstündədir, bağlamışı dəviyə. Dedi, dəvə qarışıq ver. Dedi, ya Əmirəl-Möminin, dəvəni dəviyə bağlamışı, 70 dənə dəvədir. Dedi, hamısını ver. Bunu deyəndə bu çıx eşitdi, belə deyədə eşitdiyinə inanmır gözlərindən, ki, gözü görmür, eşitdiyinə inanmır. Yapışır Həzrət Əleyhissalam qədəmlərinə düşür, Həzrət qaldırır, deyir, bu kimdir, bunu mənə tanıqdırın. Və danışırlar ki, bu Peyğəmbərin əmrisi oldu, vəsilisidir, zamanı imamı Əli ibn Əbi Talib deyən kimi, deyir, ya Əli, sənə qurban olum, heç sad istəmirəm, bir dənə gözlərimi aç, sən gül cəmalıqı görürüm, salava zikir eləyək. Bu hələ cüzi bir şeylərdir. Bu cürlə nə qədər şeylər olubdur, günlərlə az qalıblar, gedib Peyğəmbərimiz, Həzrət Əleyhissalam pul verib, misal üçün deyək, 50 dirhəm pul verib, ged evə bir şey al. Bir nəfər gəlir, qabana çıxır, verir, o gəlir, verir, bu gəlir, verir, evə çatanda heç bir şey qalmır, yenə də o cürlə gəlir və çoxdur, həddən artıq çoxdur. Allah mütəal Quran-ı Kərimdə buyurur, Fəizə caəti səxə, elə ki, qulaqları kar edən həmən o nərə gəlib çatdıqda, ki, Mevla Əmirəl-Mömin əleyhissalama işarə olacaq. Yəni, qiyamətün necə ki, hədislərdə də vardı, Quran ayəsi də vardı ki, İsrafil əleyhissalam dörd məqamı uca mələklərdən biridir, o suru çalacaq. Bir dəfə çalacaq, insanlar öləcək, bir dəfə çalacaq, insanlar diriləcək ki, qiyamətün günündə.
həmən o sur ki çalındı, dəhşətli sur çalınanda insanlar hamısı, insan deməyək, kullu nəfsin zəiqətül mövd. Bütün canlılar ölümü dadacaqlar. İnsanlar, cinlər, hətta mələklər, heyvanatlar, yerin üstündə, altında, dəryada olanlar hamısı, hamısı öləcəklər, fəqət qalan kim olacaq? Cəbrail, Əzrail əleyhissalam olacaq. Necə ki, Quran-ı Kərimdə buyurur, bütün canlılar Əzrail onlardan biridir. Həzrəti Əzrail əleyhissalamın da Allah müteal canın alacaq ki, bu da ölümü datsun. Və belə bir söz deyirlər ki, Həzrəti hədis vardır ki, Cəbrail Əzrail əleyhissalam buyurur ki, əgər bilsəydim, can vermək bu qədər çətindir, bu can verməyi belədir, can almağı boynuma götürməzdim. Yəni, vəhşətlidir, çox dəhşətlidir ki, haqqında hədislərimiz vardır. Hansı əməl eləyən, nə cür can verər, hansı əməlləri eləməyən, nə cür nə can verər, inşallah gələn günlərdə qismət olsa ərz eləyərik. Bu ki, öldülər insanlar, hamımız öldü, getdi məhşərə. İndi bu dünyada malımız, pulumuz, evimiz, övladı olan var, uşağı, xanımı, qardaşları. Bunlar orada kömək eləyə biləcəklər, eləyə bilməyəcəklər. Hansı halda kömək olacaq, hansı halda kömək olmayacaq? Allah Mütəalın ayəsidir, birbaşa ilə üzündən oxuyaq. Yəvmə yəfirrul mər'u min əxih. O bir dənə gündür ki, orada insan öz qardaşından belə qaçar. Bu qardaşımdır, dünyada çox istəyirdim. İndi hər adam istəməsi də ümumiyyətlə, adətən istəyərlər də qardaşı. Ondan qaçacaq. Ana öz uşağın yerdə görəcək, ağlayır, səsinə əhəmiyyət verməyəcək, öz hayına qalacaq ki, vəhşəti həddən artıqdır. Və ummihi və əbih, insan öz anasından qaçacaq, öz atasından qaçacaq. Və sahibətihi və bənih, öz xanımından və öz balalarından qaçacaq, uşaqlarından qaçacaq. İndi qız oğlan fərq qoymur Allahu Teala. Həmən yerdə Peyğəmbərimiz nə buyurur? Biz Əhl-i Beytə məhəbbət göstərənin yanına orada Həzrəti Əli ibn Əbi Talib əleyhissalam gələr ki, öz şiələrin oradan çıxarar. Təsəvvür edin, Peyğəmbərimiz xanım Zəhrə əleyhissalama buyuranda ki, qiyamət günü bunların halı nəcür olacaq? Deyir ki, qızım, sənin oğlun Hüseynin əzasında oturanları cənnətə daxil eləyərik. Bunu bildik ki, oturublar, əziyyət çəkiblər. Onlar ki, sənin oğlun Hüseynin məclisində oturanları seviblər. Onlarla düşmənçilik bəsləməyiblər. Onları da cənnətə daxil eləyərik. Yəni, insan hər nə eləsə, Allah mütəala onun əvəzin, Quran-ı Kərimdə buyurur, وَمَنْ جَاءَ بِالْحَسَنَةِ فَلَهُ عَشْرُ أَمْثَالٍ Bir dənə iş görsən, Allah mütəala 10 dənə verəcək. Amma o fəqət görmək yox, onu saxlamaq lazım ki, qiyamətə qədər Allahın yanına aparacanda burada misal üçün bir iş gördüm, getdim o tərəfdən xərclədimsə, bunun faydası olmayacaq. Günlərin biri Mevla İmam-ı Sadiq əleyhissalama xəbər veriblər ki, Yəbnə Rəsulullah, sənin dərsində əyləşənlərdən biri ki, o tərəfin 4 dənə imamlarından biridir, sonra oldu da o cürlə. Oğruq eləyir. Həzrət İnanmadı deməyə, yəni çox pis oldu ki, yəni niyə oğruq eləsin, belə deyək. Amma istədi ki, öz gözü ilə görsün bir dəfə də. Xülasə bu çıxdı, Həzrət İmam Cəfər Sadıq əsən düşdü, bunu da alsayacaq. Gördü, getdi, məsələn, çörək sətənin yanına, başın qarışdırdı çörək sətən, məsələn, bir dənə filan şey vermənə götürdü, axtəbasının altına iki dənə çörək, misal üçün. Keçdi, getdi o tərəfə, məsələn, nar satan yanına, indi iki dənə şeylərlə çörək yazılır, mümkündür başqa şeylər də olsun, başqa vaxtlarında. Üç dənə narı götürdü, atı xurcundan, ya istəmirəm, nəsə çıxdı, getdi. İmam da düşür bunu da sizə, müəyyən qədər gedir, görür, getdi, bir yerə deyandı ki, uşaqlar vardı, adətən yetim uşaqlar, indi məsələn, yetimlər ev vardı və bəzi yerlər var, amma orada həmən vaxtı ki, özür yox idi. Qoydu olan qabağına, başladı, böldü ki, bunlar yesin. Həzrət baxır buna. Gözü birdən sataşdı imama, dedi, niyə baxırsan, sən eləyə bilmirsən, bunları mən eləyə bilirəm. Həzrət dedi ki, eləmək yaxşıdır ki, yetim yesirə əl tutasan, imkansıza baxasan, amma bu cür yox. Həzrət buyurdu ki, imama deyir, imamın dərsində oturub, imam dediyim kimi 4000 dənə, nə ki, Seyistanı, ondan da yuxarı alimlər yetişdirmişdi. Ki, Seyistanı və Seyistanı ağa kimlər Allah hamısını nifz eləsin, onların kitablarından oxuyurlar, nəsə əldə edib, öyrənib, cəmata çatdırırlar.
İmama deyir ki, sən Quran ayəsini oxumayıbsən, hər kəs bir dənə ehsan eləsə, ona Allah 10 mislin verər, mən də bir dənə ehsan eləsə, 2 dənə, bu da 3 dənə, 5 dənə, 50 dənə savabdır, 5-in çıxacaq, qalacaq 45 dənə, qazanc da burada. Yəni, 5-in çıxandan sonra yerinə alqısə, qalacaq 45 dənə. Mən burada artıq savab iş görmüşəm, Allah mütəal mənə 45 dənə savab verəcək. Sonra Həzrət buyur ki, düzdür, Allah mütəal Quran-ı Kərimdə buyurub, hər kəs bir dənə ehsan eləsə, 10 əvəzin verəcəm. Amma başqa ayəsindən qafilsən ki, ayəni ayə təfsir eləyir. Məsələn, Quranda yazır ki, namaz qılmıyın. Açıq-açıq yazıb namaz qılmıyın. Ardına baxırsan, və əntum sukara. O halda ki, siz piyansız, içkilisiz namaz qılmıyın ki, əvvəl Peyğəmbərliyə yetişəndə demədi, namaza gəlində bu cür gəlin. Dedi, namaz qılın. İçirdilər, onlar da məhşur idi. Dörd gəlirlər, biri aşır, biri dörd rəkət qılır, biri ikinci rəkətdə qaldı, durmadı səcdədən. Sonra ayə gəldi ki, namaza duranda da içkili olmayın. Sonra üçüncü dəfə ayə gəldi ki, ümumiyyətlə, hər kəs içkilsə bundan sonra hər təyin olunacaq. Gizlini istə ki, Allah təala qiyamət günü onsuz cəzalandıracaq. Xülasə, Həzrət buyurur ki, sən o ayəni oxumamısan ki, Allah mütəal buyurur ki, İnnəmə yətəqəbbəlullahu minəl müttəqin. Allah müttəqilərdən, təqvalılardan qəbul eləyər. Nən ki, gedib birindən oğurlayasan və haram malı aparıb başqalarına yedizləsən, onun da ətinə, qanına haram şey salasan, deyəsən ki, mən ehsan eləyirəm və Allah mütəal mənə hələ 5-in çıxıb 45-in verəcək. Haram mal insan bilsə, 100% təsiri vardır, cəzası da ki, Allah yanındadır. Birdən bilməsə yesə, mümkün kimin sevinə gedib haram mal yedizdi, məsələn, əli qanıb düşdü yeməyə, gedib verə geçsin. Mən üçün haramlığı yoxdur, mən bilmirəm. Amma bilən üçün haramlığı var ki, verir. Amma təsir qoyacaq, qoymayacaq, təsir qoyacaq. Necə ki, Həzrəti İmam-ı Hüseyn əleyhissalam Aşura günü nə deyir onlara? Deyir ki, Muliət butunukum minəl haram. Həzrət danışırdı onlar üçün, başlayır da təbil çalırdılar, ney çalırdılar ki, qışqırıq bağır çalırdı ki, imamın səsini eşitməsinlər. Həzrət buyurur ki, sizin qarınlarınız haramla dolub. Ona görə istəmirsiniz ki, haqqı eşidəsiniz. Bu günlər əza günləridir. İnşallah ki, Roza xan qardaşımız dünən gəldi Roza demədi, amma Roza desəydi daha da yaxşı olardı. Çünki hər imam Cəfər Sadiq əleyhissəlam buyurur ki, mən bəka və əbka və təbaka və cəbələhul cənnə. Bəsi qəbul eləmir, amma məşhurlar qəbul eləyir bunu. Bəsi nə işimiz yoxdur. Hər kəs ağlaya, ağlada, özün ağlayanı oxşadı. Ağlaya bilməyir, sonra üzvü turşud, başı sal aşağı ki, gəl cəmatın gözünə baxma. Ağlaya, ağladı, özün ağlayanı oxşatsa, cənnət ona vacib olar. Yəni, bu da ki, İmam Hüseyn əleyhissalamın fəzilətidir də, başqalarında ki, bu yoxdur. Və günlərin biri, bu nəql edim, inşallah ki, qısa da mərsə edəcəm, sonra ki, qardaşlardan deyər vaxtımızda, əlhəmdülillah ki, vardır. İmam Həzrəti İmam Həsən Əsgər əleyhissalamın, İmam Əhdə əleyhissalam dövründə dünyaya gələn alimlərdən biri də Şeyx Səduqdir, Muhammed Səduq deyərlər, əsl adı Muhammeddir. Yatır yuxuda görür ki, iki dənə sıradır. Bir sıra tez-tez gedir, bir sıra yavaş-yavaş gedir, cənnətdə hani, sorğusal edib, bıraxırlar cənnətə girsinlər. Gedib soruşur ki, o tərəfdən, yəni bunlar kimdir beləncəyinə? Deyir ki, bunlar Hüseyn əleyhissalamın əzasında əyləşənlərdir. Ki, tez-tez soruşur, İmam Hüseyn əzasında əyləşmişsən, bəli, böyük günahlar yoxsa bir cür imam şəfaət eləyir, aparırlar cənnətə. Bu tərəfə baxır, görür üləmalardır, məsələn, Şeyh Quleynidir, məsələn, Əli ibn İbrahimdir və digərləridir. Baxır, görür, onlardan məsələn, 100 dənə gedəndə, 200 dənə gedəndə, bunlardan heç biri dəbərmir. Ayılandan sonra nə deyir? Deyir, bundan sonra mən də mərsiyə deyəcəm, vəxtə ki, İmam Hüseyn ağadan roza deyəcəm, deyir, rozadır orada. Ağladacağım, vəxtə xutbə eləyəcəm dərsin əvvəlində, ya axırında 5-3 dəqiqədə olsa belə, mənim adım onların siyasına düşsün ki, qiyamət üçün deyim, məni alimlə yox, Hüseyn əleyhissalamın əzadarları ilə imtihan eləyinə, onlara elədiyiniz imtihanla mən eləyinə ki, alimlərin imtihanı ki, çətindir.